Bir anda her şey değişti. Səməndər Vidadinin köməkçisi. Vidadi müəllim. Bolun qabağında lenti kəsmək üçün qayç tapdın. Bu santexnik qayçısı. Bu böyük dərzi qayçısı. Çingiz isə. Qazı. Bu mikrop niyə burada yatdı? Ay mama dur. 14 yanvar. Saat 21.15-də. Bilirsən, səni nə vaxt bağışlayaram? Azərbaycanın futbol üzrə yığma komandası dünya çempionu olanda. Qız atası serialı.